Ve bu da Allah'ın dininin bayağı dediğim gibi kamilliğindendir. Yani İslam şəriətinin digər dinlərdən, batil dinlərdən ən böyük fərqi də budur ki, İslam tək ona görə gəlməyib ki, insanın ahirətini yəni insanın ahirətini qurtarsın. Yox, İslam gəlib nəinki insanın ahirətini, həmçinin insanın dünyasını da qurtarsın. Ona görə ayələrdə fikir ver, Rabbənə ətinə fid dünya həsənə və fil əxirət həsənə. Ayrılır. Allahım, mənə bu dünyada da, ahirətdə də nə ver? Yaxşılıq, xoşbəylik, xeyir, bərəkət. Yəni, insan istəyəndə nəinki ahirəti üçün, hətta dünyası üçün də o bərəkəti diləyir. Ona görə İslamda, Allahın dinində yəni, məsələn, sufi təriqətlərində olduğu kimi tərk-i dünyalıq yoxdur. Tərk-i dünyalıq var. İslamda var tərk-i dünyalıq. İslamda var zahidlik, amma həqiqi zahidlik. Həqiqi tərk-i dünyalıq. O da nədir? O da qəlbin dünya malından uzaq durması. Qəlbin. Yəni, məsələn, hansısa bir sufi təriqətin, məsələn, şeyxinə gedib sual versən ki, zahidlik nədir? O deyəcək ki, zahidlik əli dünya malından çəkməkdir. Ona görə görsən, səfil gündə yaşayırlar. Məsələn, yunan paltar geyinirlər. Bəzilərinə görə, sufi sözünün mənalarından birisi də budur. Suf, yun sözündən götürülür. Suf edin, hə, bəli. Çox olan bir paltar gidilmiş. Bəli, bəli. Və bəziləri, məsələn, istiyay günündə qaynar su içirlər ki, nəfsimizi sındıraq və s. Və, yəni, səfalət günündə yaşayırlar və bunun zahidliyi zənn edirlər. Amma Peyğəmbər s.ə.v-in sünnətinə, Allah Rasulunun tərbiyəsinə bax. Peyğəmbər s.ə.v, məsələn, səhər axşam zikrlərində var, dua edərdi ki, Allahümma inni a'udhu bikə minəl faqri vəl kufr. Minəl kufr vəl faqr. Allahım, küfürdən və kasıblıqdan sənə sığınıram. Və çox maraqlıdır. İbn-i Qeym Rahimullah buyurur ki, nə üçün məhz bu duada Allah Rasulu fəqirliyi küfürlə yanaşı zikirlədi? Burada böyük, yəni, bu təsadüfü deyil. Burada böyük ibrət var. O da nədir? İbn-i Qeym Rahimullah buyurur ki, yəni, kasıblıq insanın küfrünə səbəb ola bilər. Yəni, insan kasıblığa meyil etməli deyil. Ondan qaçmalıdır. Ona görə sələflərin dualarında gəlirdi ki, Allahım, kasıblığın zillətindən sənə sığınıram. Kasıblığın zilləti var axı. Aydındır. Deməli, bunları biləndən sonra insana aydın olur ki, deməli, zahidlik bəzilərinin başa düşdüyü kimi əlin dünya malından çəkilməsi deyil. Yaxşı, bəs nədir? Qəlbin dünya malından çəkilməsidir. Ola bilsin, insanın milyardı var, milyonları var. Amma qəlbi dünya malına bağlı deyil. O əsil zahiddir. O əsil tərk-i dünya odur. Amma insan var, insan var. Kasıbdır. Acından ölür, amma gözü axtarır. O zahid deyil, o tərk-i dünya deyil. O dünya əhlidir. Sadəcə olaraq Allahın qədəri, bizdə bir misal var, deyir, Allah bilir dəvəyə niyə qanad verməyib. Bunun misalıdır. Aydındır. Və İbn-i Teymiyyə Rəhməllah deyir ki, bu tərif ki var zahidliyin, yəni əsil zahidlik olur ki, əsil tərk-i dünyalıq, insanın qəlbi dünya malına bağlanması. Bunun ən böyük dəlli nədir? Bəzi peyğəmbərlərin həyatı. Kimlər? Məsələn, Süleyman əleyhissalam, Yusuf əleyhissalam. Onlar axı taxt sahibləri idilər axı. Onlar saraylarda yaşayırdılar. Elə də elə deyil. Məsələn, Süleyman əleyhissalamın taxtı dillər əzbəridir. Hətta ədəbiyyata belə düşüb. Süleymanın taxtı, Süleymanın taxtı. Hansı ki, dünya da ona qalmadı. Elədir? Bax, Süleyman əleyhissalam saraylarda yaşayan bir peyğəmbər və patişah idi. İndi sual verirəm. Öz zamanında, yer üzündə Süleyman əleyhissalamdan daha zahid insan var idi? Daha tərk-i dünya insan var idi? Yox, yox. Niyə? Axı, saraylarda yaşayırdı. Yəni, sarayda yaşayan insana zahid demək olur, bəli demək olur. Çünki qəlib
Dünya malına bağlanmamışdı. Əsas zahidliyi budur. Əslində bunu danışmaqda məqsədim nə idi? Biz oradan başladıq ki, İslam şəriətinin kamilliyi. Yəni İslam şəriəti gəlib, fikir verin, biraz mövzu uzandı, fayda üçün qeydlərim bunu. Yəni İslam şəriəti gəlib həm insanın dünyasını abad etməsi üçün, həm də ahirətini. Bu misalı ona görə verdim. İslam şəriəti ona görə gəlib. Ki insanın həm dünyasını, bizə duada Rabbənə ətinə fid dünya həsənə, Rabbimiz bizə bu dünyada da xeyir bərəkət ver və ahirətdə də. İnsan tək ahirəti üçün çalışır. İnsan dünyası üçün də çalışır. Və həmçinin İslam dininin kamilliyindəndir ki, məsələn, Allahın dini tək insan ilə Allah arasında olan o rəftar ki var, tək onu nizamlamır. Məsələn, İslamın hökmlərinə baxaq, yəni əmirlərinə, qadağanlarına baxaq, görürük ki, tək Allah ilə bəndə arasında olan o ünsiyyət ki var, tək onu nizamlamır. Həm də insan ilə, yəni bir fərd ilə fərd arasında və ya bir cəmiyyətin içərisində o fərd özünü necə aparmalıdır cəmiyyətə qarşı. Bütün bunları nizamlayır. Bütün şəriətin əmirlərinə bax və qadağan etdikləri şeylərə bax. Niyə görə əmir və qadağan deyirəm? Çünki Allahın şəriəti bundan ibarətdir. Əmirləri, bir də qadağanları. Məsələn, Peyğəmbər bugün sual versək ki, müsəlman kimdir? Cürbəcür təriflər gələr. Məsələn, biri deyə bilər ki, müsəlman o kəsdir ki, gündə 5 vaxt namaz qılsın. Düzdür, düz deyir. Müsəlman kim? Müsəlman o kəsdir ki, la ilahe illallah deyir, Muhammedur Rasulullah deyir, buna iman edir. Düzdür, düzdür. Amma gör hədisdə Allah Rasulü aleyhissalatu vesselam nə buyurur? Əl-muslimu mən səlim əl-muslimunə min nisanihi və yədi. Müsəlman o kəsdir ki, digər müsəlmanlar onun əlindən və dilindən salamatdadır. Yəni o kəs ki, o iman əhli ki, onun əlindən və dilindən heç kəsə zərər gəlmirsə o əsli müsəlmandır. Müsəlmanın, Peyğəmbər sallallahu aleyhi və səlləmin müsəlmana verdiyi tərif. Və məsələn, Allah Rasulü sallallahu aleyhi və səlləm yolda gedən insanın, o gediş-gəlişə yolda mani olan bir şeyi yoldan kənarlaşdırıb, qırağa qoymağı, imatətul əzə anittariq, bunu imandan sayır. Yəni, müsəlman etiqad edir ki, yolda gedəndə görürsən bir ağac budaq, bir kötü yolun ortasında. Onu sənin götürüb qırağa atmağın sən ehtiqat edirsən ki, bu ibadətdir. Yəni, din bizə bunu öyrədib. Mənim bu davranışımın bəndə olaraq mənimlə Allah, yəni Allahla birbaşa əlaqəsi yoxdur. Bu mənim cəmiyyətdə olan rəftarımdır. Şəriət hətta bunu da təmsilləyir. Hətta bu baxımdan insanın, məsələn, oruz ibadətində olan faydalardan birisi nədir? Faydalardan birisi odur ki, heç vaxt aclığı dadmayan insan aclığı dadsın faydalardan birisidir. Demirəm, məhz budur. Hə? Hətta bilsin ki, bunu takmayan insanlar nələr yaşayır. Hətta mənəvi psixoloji olaraq şəriət sənə bunu aşılayır. Sən bilərək və bilməyərək. Və məsələn, elə yəndi oruzdan misal, məsələn, tutalım, insan da ola bilsin, namaz qılmır, məsələn, sigaret çəkir, Ramazan gəlir, İndi oruz tutur, namaz qılmır, amma oruz tutur. Oruz tutduğuna görə məcburdur, süb çağından günəş batanacan siqareti nə edir? Qoyur bir kənara. Hətta orucu batil olmasın. Bu özü mədrəsədir. Sorun bir aydan sonra insan başa düşür ki, ayılır ki, o qəflət yuxusundan. Buna baxıb. Yəni, təsəvvür et, bir ay Allah üçün bunu tərk edən, hələ bundan da oyansı. Sual versək, məsələn, bu içmək, yemək. Bu halaldır haram. Yəni, yeməyin, içməyin əsli halaldır haram. Halal. Sən Ramazanda bir ay boyunca halalı tərk elədin, Allah üçün etmədin. Halal tərk elədin. Deməli, bu ay, bu mədrəsə elə bir mədrəsə imiş ki, Allah üçün sənə halalı belə tərk elətdirə bilir. Sən bir aydan sonra ayılırsan ki, deməli, mən bir bəndi olaraq Allah üçün halalı tərk edə bilirəmsə, haram necə? Aydındır. Yəni, əgər halalı tərk etmək olursa, deməli, haramı tərk eləmək minbə bil avlə. Yəni, mütləkdir ki, mümkündür yəni. Yəni,
Ona görə Allahın bu əmir qadağanlarında olan hikmətlər ki var, saymaqla bitirmək olmaz. Məsələn, sədaqə, məsələn, zəkat. Alimlər deyirlər ki, o cəmiyyətdə ki, yəni ən kasıb cəmiyyətlərdə imkanlı insanlar var. O cəmiyyətlərdə ki, imkanı olanlar mallarının haqqını çıxarsa, zəkatını versə, o cəmiyyətdə kasıb insan qalmaz. Məsələn, bunun tətbiq olunduğu, bugün hal-hazırda az çox tətbiq olunduğu ölkələr var, məsələn, Ərəb ölkələri. Saudiya kimi, Kuveyt kimi, Qatar kimi. Məsələn, bizdə Azərbaycanda, digər ölkələrdə o ölkələri görməyən, bu şeyləri bilməyən adamlar təəccüblənirlər ki, baxırsan ki, neftdir, qazdır, o neft, qaz ki, bizdə də var, amma başqa heç nələri yoxdur. Məsələn, o ölkələrdən bizə gələndə deyirlər ki, elə bir yerdə yaşayırsınız ki, yer üzünün cənnətidir. Üstü də qızıldır, altı da qızıl. Çöp atırsan, gün çıxır. Bizdə yoxdur. Bizdə orada asfaltı yarım metr qazırsan, səhra qumu çıxır. Səhra üzərində şəhər salırlar. Dəniz suyunu filtrdən keçirib içirlər. Bunun bulağı yox, içməli çayı yox, pomidor xiyarı qıraqdan gəlir. Heç nə yoxdur. Onun insanlar əla yaşayır. Və səbəblərdən budur. Birisi budur. Çünki cəmiyyətdə olan, o imkanı olanlar bilir ki, bu malda deməli, kasıbın haqqı var. Ona görə hətta zəkatda belə, biz orucudan keçdik məsələn zəkata, onda belə fikir verin, Allah subhanahu wa ta'ala görün ayələrdə zəkatı necə xatırladır? Buyurur ki, Allahın sizə verdiyindən Allah yolunda xərcləyin. Fikir verin, zəkatın iki yüzü var. Yəni, mal ki var, məsələn, bir insan tutar ki, sürüsü var, qoyun sürüsü, onun zəkatını çıxaracaq, onda şərtləri var, qaydaları var. Əl-mühim, bu zəkatın iki üzü var, bu ortada olan mal ki var, bir bu sənə gəlir, düzdür, bir də onun 40-da biri, hansı ki kasıbın haqqıdır, gelir. Şəriət sənə zəkatı əmr edəndə hər iki tərəfdə də sənə Allahı xatırladır. Ayə fikir verin, Allahın sizə verdiyindən. Hələm zəkatı qoy kənara. Burada xatırladır ki, deməli, onu sənə verən kimdir? Fikir ver. Və sonra kimin yolunda xərcləyin? Fikir ver. Gələndə də Allah xatırlanır, gedəndə də. Ona görə bütün ibadətlər, yəni istər bəndə ilə Allah arasında olsun, istər İnsan ilə insan arasında olsun və insanın cəmiyyətdəki mövqeyi olsun, Allahın dini, şəriət bütün bunları nizamlamaq üçün gəlir. Adi bir misal deyim, məsələn, bu telefonları biz alanda qutusunu açırsan, telefon özü qalınlığı 1 santimetr deyil, amma qutusundan 5 santimetrlik kitab çıxır. Və hansısa başqa bir televizor alırsan, nə alırsan içindən kitabı çıxır. Onu ora niyə qoydular? Hə? Təlimat üçün. Niyə? Yə ehtiyac var, yəni o təlimat var. Yox, o məndən ağıllıdır. Hə, ağıllıdır. Nə mənada? Çünki onu, o istehsalıdır, baxı. Yəni, fikir ver, hətta dünyəvi nizamda biz belə davranırıq. Biz belə demirik ki, o məndən ağıllıdır. O xaliq deyil, ha, insandır. Belə demirik. Deyirik, yox. Çünki ağıl bunu belə tələb edir. Biz deyirik ki, yox, bu belə deyil. Əgər onu o düzəldibsə, ondan necə istifadə olunmalıdır qaydasını o bilir. Əgər insanlara nisbətdə, əşyalara nisbətdə bu belədirsə, xaliqə nisbətdə necə? Yəni, insanı yaradan Allah, necə ki, bunu istehsal edən zavod, onun içində kitabını da göndərir, insanı yaradan Allah ilk peyğəmbərdən bəri Rasulları göndərib, kitabları nazil edib. Çünki yaradan odur axı. O istehsal misal. Yaradan odur, onun görə o bilir ki, ona nə xeyirdir, nə zərər. O din budur. Əslində, xulası eləsək, din məşğuliyyət deyil ki, məsələn, filan kəs dinlə məşğul oldu. Yox, din həyat dərsidir. Qısa olaraq nədir? Kimsə nəfsi necə istəyir, elə yaşayır. Hə? Müsəlman isə nəfsi necə istəyir, yox, Rəbbi necə istəyir, elə yaşayır.
Onunla mənim aramda olan fərq budur. Vəssalam. Başqa fərq yoxdur. Ona görə hətta fikir verin. Hər bir cəmiyyətdə, hər bir məsələn tutaq məcəllə götürək də, hər bir məcəllənin, konstitusiyanın ən ali şeyləri var, qanunları var. İslam şəriətində, İslam dinində ona 5 zəruriyyət deyirlər. 5 dənə zəruriyyət var. Hansı ki, fikir verin, İslamın, Allahın dininin gəliş səbəbi bu 5 şey üzərində qurulub. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellemin gəlməsi, Quranın nazil olması, Allahın dinində olan bütün əmirlərin, bütün qadağanlar hamısı bu 5 şeyə qulluq edir. Ona deyirlər 5 zəruriyyət. Yəni bunlar zəruridir. Hansılardır? Deməli İslam gəlib insanın əqidəsini qorusun, canını qorusun, malını qorusun, ağlını qorusun, həmçinin nəslini qorusun. Bir də 6-cı əlavə edirik, ırzını. Bunu Şeyhülislam rəhməhullah əlavə olaraq 6, 5, 6-dır. Bunlar əslində hətta 5 deyənlər də fərqi yoxdur. 6-cısı bunun içindədir. Çünki nəslin qorunması, ırzın qorunması eynidir. Aydındır. Bütün Allahın dinində olan əmir və qadağanlara bax, bu 5 şeyə qulluq edir. Allah, məsələn, zinanı haram edir və bunun müqabilində evliliyə təşviq edir. Səbəb nədir? Irzın, nəslin qorunması. Allah subhanahu wa ta'ala ticarəti əmr edir. Bunun müqabilində, məsələn, sələmi qadağan edir, oğurluğu qadağan edir. Məqsəd, malın qorunması. Allah subhanahu wa ta'ala haqsız yerə kimisə öldürməyi, kiməsə zərər verməyi qadağan edir. Nə üçün? Canın qorunması. Allah subhanahu wa ta'ala başı, ağlı başdan alan hər bir şey qadağan edir. Səbəb, ağlın qorunması. Və bunlar ki, sadaladığım şeylər var. Baxın, bunların birbaşa ahirətlə əlaqəsi var. Yoxsa insanın sırf dünya həyatı ilə əlaqəlidir. Həm dünya, həm ahirət. Təbii, çünki dünya birbaşa əlaqəsinə baxanda dünya ilə əlaqəlidir. Lakin dolası yoluna həm də ahirətlə. Niyə? Çünki dünya ahirətin tarlasıdır. Nəyə əkirsən, onu bişirsən. Sən bu dünyada tutalım şəriyyətin bu əmrinə əməl etməsən, şərab haramdır, çeynəsən, tapdalasan bu əmri, ağıl getdi, deməli, 5 qorunması vacib olan şeylərdən biri getdi, ağıl da getdisə, sən ibadət də etməyəcəksən, ağıl getdisə, oğurluq da edəcəksən, zinə də edəcəksən, kiminsə namusuna dil də uzadacaqsan, çünki ağıl yoxdur. İnsan elə bil ki, Allahın hansı ki, Allah yaradıb, insanı bununla şərəfləndirib. Yəni, heyvanları hansı ki, Allah subhanahu wa ta'ala insanı onlardan bununla fərqləndirib. Və yəni, şəriyyətin, baxın, gəlmə səbəblərindən ən ali məqsədlər həm də bunlardır. Yəni, təsəvvür edin, şəriyyət gəlib insanın dinini, onun canını, onun malını, onun namusunu, onun nəslini və ağlını qorumaq üçün. Yəni, şəriyyət gəlib bizi qorumaq üçün. Hətta insanın əli, dili, canı, bədəni, beli salamat olsun deyə. Belə. Dua edirəm Allah subhanahu wa ta'ala bizə istifadə götürəm.